Balaca keramika sunumlular gətirmişik, qiyməti 1 manatdır. Və yeni qulaqcıqlar da gətirmişik. Bunların da qiyməti 1 manatdır və digər çeşiddə sizə təqdim. Və gördüyünüz kimi belə bir qabda olur. Bunun isə qiyməti 1 manat 50 qəpikdir. Yeni çeşid asılqanlar gətirmişik. Bunların da qiyməti cəmi 1 manatdır və digər bir çox çeşidlər də satışda mövcuddur. Uşaqların sevimli oyunu olan Minecraft oyununun Legolarını gətirmişik. Qiyməti cəmi 1 manatdır. Və balıq formalı su tapancaları da gətirmişik uşaqlar üçün. Bunların qiyməti 2 manatdır. Və uşaqlar üçün əl ventilyatorları gətirmişik. Bunların da qiyməti 1 manatdır. İndi paçkada olduğuna görə göstərə bilmirəm. Ünvanımız İnşaatçılar metrosunun çıxışı, Kapital Bankın altı, Ekonom Store mağazası.